Salam əleykim. İlk öncə təşkilatçılarıma, təşkilatçılara, təşkilatçılara öz minnətdarlığımı bildirirəm ki, bu ə, forumda iştirak üçün bizi dəvət edirsiniz. Меня <laughs> зовут Виктория Степаненко. Я являюсь менеджером компании Ульма, продаем упаковочное оборудование. Лугар Хаймбайлы, коллега, директора представительства Ульма в Азербайджане.

Bizim şirkət İspan bir şirkəti olaraq İspaniyanın şimalında yerləşir və 60 ildən çox təcrübəyə malik olan bir şirkətdir. Сегодня мы представлены в 25 странах и имеем дистрибьюторскую сеть более чем в 130 странах по всему миру. Hal-hazırda şirkətimiz 25 nümayəndəlikdən və 130 distributordan ibarətdir dünya üzrə. Наша производственная площадь представлена шестью заводами: четыре завода в Испании, один в Румынии и один в Бразилии. Bizim şirkətimizin 6 istehsal sahəsi var. Onlardan 4-ü İspaniyada, biri Rumıniyada, biri isə Braziliyada yerləşir və toplam olaraq 80 min kvadrat metrdən ibarət istehsal sahələrimiz. В 2007 году Ульма открыла офис в России, и сейчас в офисе работает более 40 человек, сервисная служба более 20 человек. И самое интересное, что с 2019 года у нас открыт шоурум. Uh, uh, Hazır hə, öz istəyirəm Ulma Packaging Rusiya bir nümayəndəlik kimi olaraq 2007-ci ildə Moskvada təsis olundu. Hal-hazırda şirkətimizdə 40-dan çox işçimiz var. Servis işçilərimizin sayı 20-dən artıqdır və ən əhəmiyyətli və maraqlısı ondan ibarətdir ki, ana ibarətdir ki, 2019-cu ildə Biz özümüzə məxsus şoorum qurduq və orada demək olar ki, hər növ qablaşdırma avadanlıqlarımızı təqdim edirik. Orda müştərilər istənilən vaxt gəlib pulsuz testlərdə faydalanıla bilər. Yəni ki, əgər maraqlıdırsa, çox uzad deyil, yəni sadəcə bizim test ofis test şoorumuzda pulsuz gəlib qablaşıb əlinizdə məhsulunuzu tutub baxa bilərsiniz ki, bu necə görsənəcək və gələcəkdə planlarınızı qura bilərsiniz. Po povodu upakovniye ovoshchi i fruktov. Ovoshchi i frukt - eto dostatochno delikatny produkt i trebuyet osobennogo podkhoda. Ə Meyvə və tərəvəz bildiyiniz kimi çox həssas bir məhsuldur, tez xarab olan məhsuldur və ona görə də xüsusi olaraq qayğı və diqqət tələb edən bir sektordur. Uchityvaya eto мы можем предложить упаковочные решения для такого продукта. Компания Ульма производит шесть типов машин. Flowpack, vertikalnaya gorizontal i gorizontalnaya termoformer, tresiller, strechupakovchik i termosadovchnaya plyonka. Plus, yest automatizatsiya. Bel shirkat kimi olaraq Ulma demək olar ki, yeganə bir dünyada bir istehsalçıdır ki, hansı ki bütün növ qablaşdırma avadanlıqları istehsal edir. Və biz istehsal etdiyimiz avadanlıqların sırasında vertikal və horizontal Flowpack maşinalarıdır, termoformerlərdir, tresillerlərdir.

stretch plyonka və ə, indi də qeyd etdiyimiz kimi ə, başlayırıq təqdimatımızı avtomatik stretch avadanlıqlardan. Gördüyünüz kimi ə, bu üsulla məhsullar stretch plyonkaya qablaşdırılır avtomatik şəkildə. Və ən ə, sürətli deyək ki bizim ə, maşınımız dəqiqədə 60 qablaşdırma edə bilir. Следующая машина – это Flowpack машина. Также автомати... полностью автоматизированная машина, которая использует один рулон пленки и делает трехшовный пакет. Эта машина сейчас очень популярна в секторе овощей и фруктов. Növbəti sektorun təqdimatında biz horizontal flow pack makinalarımızı təqdim etmək istəyirik. Gördüyünüz kimi makina bir rulon şəklində plonkadan qablaşdırmanı edir. Bu ən həm sürətli, həm də ən dünyada deyək ki, tələbatı çox olan bir makinadır. Na slaydi predstavlenny variantu upakovaniya produktsii, kak vidite, on ochen raznoobrazny. Slaydda gördüyünüz kimi, bu məhsulları həmen avadanlıqlarda etmişik və burada bir şey də qeyd etmək istəyirəm ki, tək plastik yox, hətta laminə edilmiş kağız

növbəti slaytta isə bizim digər xəttimizdir. Bu treysiler, avtomatik treysilər avadanlıqlarımızdır. Hansılar ki, hazır təbaka məhsulu qoyandan sonra üzərindən qapaq kimi film çəkir. Və onu da qeyd etmək istəyirəm ki, burada məhsulun raf ömrünü uzatmaq üçün xüsusi olaraq müəyyən inert qazları da daxil etmək olur. Вариант упаковки на тресиллере. Буися həmen o, тресиллеrdə qablaşdırılmış məhsulların nümunələridir. Следующий тип машины - это вертикальный flow pack, предназначен для гранулированного сыпучего продукта. Növbəti tip maşinamız vertical flow pack makinaları da halbuki əsasən dənli və qranula edilmiş məhsulların qablaşdırılması üçün nəzərdə tutulur. Это оптимальное решение для замороженных овощей и фруктов, также для свежего зелёного салата. Ən çox istifadə olunan ə, sektor, yəni ki, dondurulmuş ə, tərəvəzlərin qablaşdırılmasıdır və yaxud da ki, salatlardır. Yəni bura iceberg, kəh və digər kimi məhsullar qablaşdırılır və eyni zamanda, deyək ki, ə, ə, burada çeri təməqlərin və digər ə, məhsulları da qablaşdırmaq olur. İ posledniy tip mashiny - eto termoformovochnaya mashina, kotoraya formiruyet upakovku iz dvukh rulonov plyonki. Za navorolonu plyonki delayet sam latok, v torym rulonu plyonki zapayevayet. Növbəti və sonuncu bizim istehsal xəttimizə aid olan termoformer makinalarımızdır. Hansılar ki, prinsipçə olaraq 2 film rulon filmdən istifadə olunur. Alt filmdən tabaq yapılır, hara ki məhsul qoyulur və üst filmdə kapatılır türlər demiş. Daney mashina podoydet dlya upakovaniya produktsii vakum takogo kak kartofel, morkov, svyokla, kukuruz. Ən çox deyək ki, tərəvəzlərin arasında qarğıdalı, çuğundur, kök kimi məhsullar burada qablaşdırılır. Məsələn, bizim ə, ən böyük müştərimiz Özbekistanda 2 xəttdə alıb və bununla, deyək ki, qarğadalını sezonda yığır, ə, çox ucuz qiymətə, qablaşdırıb sterilizasiya eləyir və demək olar, precrostedda, Rusiyada kimsə əgər görübsə, ən çox satılan məhsullardan biridir. Eyni zamanda da tutmalar da yapmaq olur bu maşinada. No, Nödəm slaydə predstavleno variant upakovochnoy linii. Bu ə, slaydda isə avtomatlaşdırılmış ə, xətti biz təqdim etmək istəyirik, qablaşdırma xəttini. Kotora sostoyit iz podayushchego konveyera s rabochimi stolami, upakovochno mashinnoy Floopack, etiketirovochnogo kompleksa i kruglovogo stola. Gördüyünüz kimi, ə, xəttin əvvəlində ə, burada sortirovka, yəni kalibrləşmə qaba qoymaqdır. Fəhlələr bunu ələnən görürlər. Sonra ondan isə konveyer üsulu ilə məhsullar qablaşdırma avadanlığına verilir. Orda qablaşdırmadan sonra tərəzi etiketlənməyə gedir və sonda isə toplanti məsasında fəhlələr deyək ki, son olaraq qutulara qabları qoyulur. Takje <laughs> На слайде представлен вариант полностью автоматического решения: подающий конверт вертикальной машины и далее конец линии, металлодетектор, детерминировочный комплекс, стерабтизированной загрузка продукции в гофра полетирование. В full автоматик Ondan sonra isə metal detektor, sonra isə tərəzi etiketləndirmə xəttinə gəlir. Orda məhsul çəkilir, etiketlənir. Ondan sonra isə avtomatik şəkildə qutulara, karton qutulara vurulur və ondan sonra isə paletləşdirilir. Bütün bu xətlər gördüyünüz, dəyək ki, parçaları bizim şirkət özü istehsal edir.

и, в конце концов, то есть различные пандемии, в том числе ковид, внес свои корректировки в упаковывание продукции. И все больше и больше люди хотят покупать продукт, чтобы он был упакован. son deyək ki pandemiyalar və xüsus Covid-i nəzərə alaraq istehlakçılar tam qablaşdırılmış halda məhsulları almağa üstünlük verir və bunu göstərmək üçün sizə məsəl üçün Moskvadakı supermarketlərdəki rəflərdəki olan məhsulları İspaniyada, Türkiyədə göstərməzdilər ki, deməyə olarkı hər kəs qablaşdırır. Lakin mən təəssüflər olsun ki, Azərbaycanda hələ bu mədəniyyət Bize hala garip çatmayıp ama inşallah ki bu da olacak ve zaten birinci adımlarımızı atmışız. буквально последний слайд на нем представлены наши клиенты из российского региона которые доверились компании ульма и наших машинах bu ise gösterdiğimiz bizim müşterilerimiz de Rusya bazılarında bunlar demiyorlar ki dip de hansılarla ki biz iller boyu çalışırız kimse de olabilsin bunlar tanıyır. Teşekkürler. Çok, Çok sağ olun, dikkatinize göre inatlar. Buyurunuz. Xarici devletler arasında Rusya'nın kent tasarrufu mühsullarının pakopkası ve istehsalının yüksek teknolojisine göre tebrik ediliyor. Çok sağ olunuz. Teşekkür ederim. Çok sağ olunuz. Teşekkür ederim. Teşekkür ederim. İndi ise